Hörmətli əhlimanlı media kanalının izləyiciləri, hər birinizi xoş gördük. Mən bugün sizlərə izləyicilərimizin istəyi ilə növbəti mahnımızı çəkib təqdim edirəm. Əgər sizin də istədiyiniz mahnılar varsa, yorumlar bölməsindən istədiyiniz mahnıların adını qeyd edə bilərsiniz. Videonu izləyib bəyənsəniz like edin, abunə olun və kanalımıza dəstək üçün videonun linkini öz WhatsApp, Facebook və digər sosial şəbəkə statuslarınızda paylaşmağınızı xahiş edirik. İndi isə keçək videomuza. İlk öncə olduğu kimi, daha sonra yavaş-yavaş, daha sonra isə kəl birlikdə göstərəcəm. İndi isə yavaş-yavaş. Daha yavaş. Daha yavaş. İndi isə çəl birlikdə.
birinci akordumuz do minor, ikinci akordumuz fa minor, yani do mi bemol sol, do fa la bemol, sonra do diyez fa sol diyez ve yeniden do minor. Sen növbət hissəni olduğu kimi daha sonra yavaş-yavaş. Bir də olduğu kimi İndiyse yavaş yavaş. Çal birlikte. Birinci akordumuz do minor, fa minor, do diyez fa, sol diyez ve yeniden do mi bemol sol. Do mi bemol sol, do fa la bemol, do diyez fa la bemol ve do mi bemol, do mi bemol sol. Do mi bemol sol. İndi isə növbəti hissənin olduğu kimi. Neyse yavaş yavaş. Bir daha. Çal birlikte.